Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanın tam mərkəzinə Kristal Abşeron 1-də 2 otağa düzəlmə mənzilimiz satışa çıxarılıb. Mənzilimiz kupçaldı. Həyət yanı sahəsini çəkib sizə göstərirəm. Yeraltı qarajı var, gördüyünüz bu binalarda yerləşir. 2 otağa düzəlib. Daxil olaq mənzilin iç hissəsini göstərirəm sizə. Daxil olduq mənzilə. Mənzilimiz 2 otağa düzəlib, dediyim kimi. Tam əşyalı kupçalı mənzildir. Ümumi sahəsi 42 kvadratdır. Giriş qapısıdır bura gördüyünüz. Sağda bizi qarşılayır mənzilin demək sanitar qovşaq, duş kabinə, bütün avadanlıqlar hamısı qurlaşdırıb hazır mənzildir, gir yaşa mənzili. Bu mənzili alıb 400 manata rahatlıqla kirayə də verə bilərsiniz. Bura gördüyünüz zal studiya tiplidir. Bütün əşyalar mənzildə qalacaq. Çox gözəl bir mənzildir. Yeraltı qarajı var, 24 saat bina mühafizə olunur. Və televizordur, kondisioner kimi var. Bura eyvan hissəsidir. Kombi burada qurlaşdırılıb. Bura yataq otağıdır gördüyünüz. Yataq dəsti də var. Hazır dediyim kimi mənzildir. 400 manata kirayə verə bilərsiniz alıb. 42 kvadratlı mərtəbəsi 13 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Dəyərli kanal izləyicilərim, bu mənzil ilkin olaraq 86.500 manata satışa çıxarılıb. Real müştəri olsa qiymət danışıq olacaq. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərim çıxdıqca sizin məlumatınız olsun. Sağ olun, var olun.